Sokar Polimer Məhdud Məsuliyyətli Cəmiyyəti ixrac gəlirlərini 22,9% artırıb. Bu barədə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin ixrac icmalından məlumat verilib. Bildirilib ki, 2020-ci ilin yanvar-noyabr ayı ərzində Sokar Polimer qeyri-neft sektoru üzrə özəl müəssisələrin ixrac reytingində ikinci yerdə qərar tutub. Müvafiq dövr ərzində Sokar Polimer 88,8 milyon dollar, ötən illə müqayisədə 16,6 milyon dollar dəyərində daha çox qeyri-neft sektoru məhsulu ixrac edib. 2019-cu ilin eyni dövründə bu ixrac həcminin dəyəri 72,2 milyon dollar təşkil edib. Qeyd edək ki, Sokar Polimerə illik istehsal gücü 184 min ton olan polipropilen zavodu və illik istehsalı 120 min ton təşkil edən yüksək sıxlıqlı polietilen zavodu daxildir. Kamil Əmirli, Baku TV.